Məktəblərdə tibbi xidmət məsələsi. Əslində, hər məktəbdə belə xüsusi yerlər ayrılmalıdır. Orada tibb bacısı olmalıdır, tibb işçisi fəaliyyət göstərməlidir. Amma təəssüf ki, əksər məktəblərdə sadəcə adı var, özü yox. İndi özü haradadır, biz də onu axtarışına çıxdıq ki, əgər məktəbdə tibb işçisi varsa, ştatda varsa, özləri haradadırlar, bəlkə daha vacib işlərlə məşğul olurlar. Məktəblərdə şagirdin təhsili qədər sağlamlığı da önəmlidir. Valideyn övladını təhsil müəssisəsinə etibar edirsə və uşaq günün çox hissəsini burada keçirirsə, lazımi şəraitin də yaradılması şərtdir. Məktəb sadəcə təhsil verməklə kifayətlənməyib, həm də şagirdlərin sağlamlığına cavabdeh olmalıdır. Bu işdə də əsas yük məktəblərdəki tibbi xidmətin üzərinə düşür. Dərs müddətində şagird səhhəti ilə bağlı bir çox problemlərlə də üzləşə bilər. Başımız ağrıyır və ona görə gəlirik. Bizim başımız ağrıyanda bizə dərman verirlər. İş tibbi yardımı göstərir və vəziyyət çox ciddiləşibsə evə və ya təcili yardım çağırır. Qaydalara görə orta məktəblərdə şagird sayından asılı olaraq tibbi kabinet ayrılmalı, bu sahə üzrə ixtisaslı kadrlar çalışmalıdır. Həmin tibb bacıları uşaqların sağlamlığını nəzarətdə saxlamalı, ehtiyac olduğu anlarda dərhal ilkin yardım göstərməlidir. Məktəb təhvil verilənlərində tibb otağı işləyir, səhər-səhər gəlib uşaqlarla, uşaqları nəzarət edəyəm, xəstə narahat olan uşaqları otağa dəvət edib, onlara iç tibbi yardım göstərəm. Amma məktəblərin çox az hissəsində tibbi yardım otaqları yaradılıb. Bəzi təhsil müəssisələrində isə siniflərdə tibbi yardım ləvazimatları saxlanılır. İlkin müdaxiləni isə əlaçsızlıqdan ya müəllimlər, ya da şagird yoldaşları etmək məcburiyyətində qalır. Yıxılan uşaqlar ol, başı yaralananlar ol, onlara köməklik göstərmiş. Məktəbimizdə tibb sahəsinə yönəlmiş məntəqələr olsun ki, bizim hər hansı bir yoldaşımız zədə aldıqda onu tezcəsinə çatdıra bilək. Tibb bacısı ştatı yoxdur. Buna görə də müəllimlərimiz, həm də mən başda olmaq şərti ilə hər bir sinifdə tibbi avadanlıq saxlayırıq və uşaqlar hər biri o çantanın yerini bilirlər. İstənilən zaman bir-birlərinə köməklik göstərə bilirlər. Heç bu imkanlar da təhsil müəssisəsinin hamısında yoxdur. Elə məktəblərdə var ki, səhhətində problem yaşanmış şagirdi maarifləndirici söhbətlə sağaltmağa cəhdlər göstərilir. Biologiya müəllimlərinin, uşaq birliyi rəhbərlərinin vasitəsi ilə uşaqları tibbi yardımın göstərilməsi istiqamətində də işləri təşkil etmişdir. Tibbi yardım haqqında lövhələrin asılması, istiqamətli işlərin aparılması da diqqətimizdədir. Təbii ki, bu kifayət deyil. Ekspertlər bildirirlər ki, tibb bacısı tərəfindən məktəblərdə şagirdlərin sağlamlığı üçün təhlükə yarada biləcək bütün amillər nəzərə alınıb tədbirlər görülməlidir. Bura bufetdəki qidaların istifadə müddətindən, döşəməni silmək üçün istifadə olunan xlorun tərkibinin yoxlanmasına qədər proseslər daxildir. Tez-tez uşaqları siniflərə gəzib, uşaqları nəzarət eləyirəm, yoxlayıram, qidaların baxıram buraxılma tarixlərinə, hamısına nəzarət edirəm. Qeyd edək ki, Nazirlər Kabineti təhsil sahəsində İAŞə və tibb xidmətinin təşkili qaydalarını təsdiqləyib. Həmin qaydalara görə ümumtəhsil məktəblərinin binasında tibb otağı ayrılmalı və tibbi xidmət pulsuz həyata keçirilməlidir.